51 min manata 4 otaqlı ev, yaşayışlı, əşyalı. Ayın tarixini göstər, 26-sı 5-ə işləyir 20 dəqiqə. Xahiş edirəm 29-u, 30-u və yaxud da hansısa zəng vurub deməyin ki, bu evi qoymusunuz səhifə xatirinə və yaxud da nə üçün kimsə evin reklam edirsiniz. Çünki adam var, bəli, TikToka baxır, yaşla əlaqədar başı çıxmır deyən, tarixi onsuz da biz qoyanda görünür, baxa bilmir. Amma biz deyirik ki, bilin, 26-sı qoymuşuq 4 otaq, 1 qonaq, 3 yataq, 1 mətbəxdən ibarətdir. Mərkəzi kanalizasiyadır, Romanov Gülçülükdə, karyer deyilən yerdə 22 nömrə məktəblə, marşrutla, marketlə 10 metr məsafədə. Zəhmət olmasa mətbəx təqdim elə. Qazı, suyu, işığı, mərkəzi kanalizasiya və kombi sistemli. Və desəz ki, ev niyə yerdəndir? Karyer, bunun adı karyerdir. Buranın qazdan su belə çıxmaz. Yəni nəmişlik zad yoxdur. Kombi xəttlərini görürsüz. Burada da bir qonaq otağı elə bilərsiniz və yaxud da yenə yataq otağı elə bilərsiniz. Növbəti bir yataq otağımız. Hər bir otağın pəncərəsi mövcuddur. Növbəti yataq otağımızı göstər. Göstərdin oranı. Oranı dənizdən. Bir də göstər. Hə, göstər bir dənə də. Gəl həyətini göstərək. Balaca xudmani bir həyəti var. Maşın girməsə də, amma öz ailənlə oturub ən azından bir çay içsin, nə bilim bir sat içsin, nə bilim kabab, nəsə eləmək üçün həyətimiz mövcuddur. Pəncərələrində şotkalarına qədər var. Tamam sanitərimizi təqdim elə. Asfalta, maaşla, məktəbə yenə deyirəm 10 metr məsafədədir. Qiymət 51 min manatdır real alıcıya. İnşallah Və endirim əşyalı. olunacaq və əşyalı, bəli. Buyurun gəlin sahibi olun, sağ olun, var olun. Bu da əziz dostlar, bunu da qeyd eləyək ki, adı üstündə ehtiyat su çənidir. Yəni su problemi qətiyyən yoxdur, çünki mərkəzi küçədir. Sadəcə ehtiyatlı gedin, yaraşır da ev sahibi qoyub. Olar ki, bəzən təbii ki, nəsə kəsinti olarsa, pasiyonun suyu var. Sağ olun. Gözləyirik yolunuzu.